Burada bir maraqlı sual verilib. Yazılıb ki, elm tələbəsi günah edərmi? Yəni elm tələbəsi günah edər. Yəni elm tələbəsi də bir insan olma səbəbilə, yəni bəzi insanlarda belə bir düşüncə var ki, elm tələbələri göydən eniblər və yaxud da elə bir düşüncələri var ki, elm tələbəsi mələk olmalıdır. Xeyr, elm tələbəsi də insandır. Peyğəmbər sallallahu əleyhi və səlləm deyəndə ki, "Kulli ibn Adəmə xəttaun." Bütün Adəm övladı xəta eləyəndir. Orada elm tələbəsi də var, böyük alimlər də var. Əlbəttə xəta eləmək, günah eləmək insan üçündür. Və önəmli olan şey insanın günahda israrlı olmaması, günahından Allah azza və cəlləyə tövbə etməsi. Önəmli olan bu şeylərdir. İnsan günahında israrlı olmasın, günahda həddi aşmasın və eyni zamanda günahından tövbə eləmiş olsun və s. Bu olduğu zaman bir problem qalmamış olur. Lakin elm tələbəsi də günah edərmi? Əslində sualın özü biraz əcaibdir. Əlbəttə elm tələbəsi də günah edə bilər. Önəmli olan Allaha rücu etməsi, Allaha tövbə etməsi, Allahdan istiğfar diləməsi. Bu insandır, insan günah eləyər. Elm tələbələri də bura aiddir. Önəmli olan normalda sıravi insanların xətalarını örtmək, günahlarını örtmək lazımdır. Müslümanın müsəlman üzərində olan gərəkli olan işlərindəndir. Müsəlmanın eybini açmamaq. Xüsusən bir adam elm tələbəsidirsə, xüsusən bir adam insanları Allaha tərəf dəvət edirsə, belə insanların günahlarının üzərini örtmək, belə insanların eyiblərinin üzərini örtmək bu daha da gərəkli olan işlərdəndir ki, çünki sən sıravi bir müsəlmanın eybini açdığın zaman onun şəxsinə zərər vurmuş olursan. Amma bir elm tələbəsinin, bir dəvətçinin, bir alimin xətasından, günahından, eybindən danışdığın zaman onun şəxsinə zərər vurmaqla bərabər onun dəvətinə də, yəni onun dəvəti, onun şəxsi bir dəvəti yoxdur. Tövhid dəvət edir, əhl-i sünnətə dəvət edir, xeyrə insanları çağırır. Həmin o çağırmış olduğu dəvətə də bərabərində zərər vurmuş olursan. Ona görə hətta sələflərdən birisi sədəqə verir və sonra deyir ki, ya Rabbi, səndən yalvarıram ki, ya Rabbi deyir, mənim şeyximin xətalarını mənə göstərmə ya Rabbi. Təsəvvür eləyin, subhanallah, indi insanlar nə qədər fərqlidirlər. Deyir ki, şeyximin xətalarını mənə göstərmə ya Rabbi. Yəni onun eyiblərini, onun günahlarını və s. görmək istəmir və bunun üçün Allaha dua edir. İndi bırax görmək istəməməyi, insanlar hiylə qururlar ki, o danışan insanın öndə olan insanı necə təliyə salaq ki, o günah eləsin. Necə onu xətaya salaq ki, o xəta eləsin. Biz də onu götürək insanlar arasında ifşa eləyək. Həqiqətən də arada böyük bir uçurum var. Belə insanlar qəlbi xəstə olan insanlardır. Allahım hər birimizi islah etsin. Hər bir elm tələbəsini, alimi, müsəlmanların hamısını Allah azza və cəllə əfv etsin. Şübhəsiz ki, Allah təvvab olan, günahları bağışlayan bir Allahdır. Allahumma amin.